Salam əziz izləyicilər, xoş gördük 여러분izi. Mən Ağabəyli Saməd din. Bu gün sizə 4-cü sinif məktəb kitabından 10-cu, 11-ci səhifəmizin izahını verəcəyəm. 10-cu səhifəmiz dərs sahəsidir, öyrənmə hissəsidir. 11-ci hissə isə tapşırıqlardır və bu tapşırıqları işləmə səbəbimiz odur ki, valideynlər öz övladlarına dəstərlə izahlayanda hansısa sərt çətinlik varsa, bu videodan baxa bilərlər və yaxud da şagirdlər özləri də əyləşib bu videoya baxsınlar. Təbii ki, köçürmə məqsədli yox, sırf öyrənmə məqsədli. Bu videolar sizlər üçün paylaşılır. Videomuzu bəyənin və paylaşın ki, daha çox insan bu videolardan faydalanmış olsun. Hansı səhifəni izahında istəyirsə, videonun rəy bölməsində qeyd edə bilərsiniz. Birinci sualımız, e, deməli, abakda təsvir edilmiş ədədləri sözlərlə, rəqəmlərlə və açıq şəkildə yazın. <coughs> Onların yerini ədəd oxunda təqribi olaraq göstərin. Baxın, e, biz bunları sözlərlə yazmalıyıq. Deməli, bu bizim bir ədədimiz. Bu bizim birinci ədədimizdir. Burda bir az yaxınlaşdırsaq, gəlin sayaq görək nə qədərdir bunun 10 minliyi, 100 minliyi. 100 minliyi yoxdur, heç getdi. 10 minliyinə baxaq. 1 2 3 4 5 6 7. 7 dənə 10 minliyi var. 1 2 3 4 5 6 7 8 9. 9 dənə minliyi var. Yüzlük yoxdur. Ona görə sıfır yazırıq. Bu əvvəldəki 100 minliyə sıfır yazmama səbəbimiz odur ki, ədəd sıfırla başlamır. Yəni ilk ədəd başqa rəqəm olmalıdı ki, sıfırdan fərqli. Bu böyük bir ədədə alına bilsin. Yəni 079 deyilən bir ədəd olmadığından görə qabaqdakı ən qabaqdakı sıfırı yazmıya bilərsiz. Onluquna baxırıq. 1 2 3 4 5. 5 dənə onluq var. Təkliyində də bir dənə sıfır var. Yəni heç nə yoxdur. 79050. <coughs> rəqəmlərlə yazdım. Sözlərlə yaza bilərsiz 79050 və onları yerinə də, də oxunu təqribə olaq göstərin. Ədəd oxuyacaqsınız. Görə dərs sahəndə bu barədə məlumat verilibmi? Bəli. Baxın, belə 100 minli aralığındakı ədəd oxu var. Məsələn, bizimki nə qədədir? 79050. Və bu ədəd oxulursa 100 mindirsə və burada 10 e, deməli 1 2 3 4 5 6 7 8 9 10 yəri bölünübsə 100 mini 10-a böləcəksiz. Hər aralıq 10 min olacaq. Yəni burdan bura 10 min, 20 min, 30 min, 40 min, 50 min, 70 min, bir də 79 varsa bu hardasə gəlir yəni, bu orta nöqtələrə düşmüş olur. Yəni hər aralığın nə qədər olduğunu təyin edirsiniz. 10 mindir, hardan bildik? Buradan bura qədər 100 min yazılıb və 10 dənə ara var. 100 min ona biləndə hər ara olur 10 min. Bu şəkildə birinci tapşırığın hamısını yaza bilərsiz. Eyni şəkildə 1, 2 dənə burada var, 2. Burada yoxdur, 0. 1, 2, 3, 4, 5, 6, 7 dənə var, 7. 1, 2 dənə var, 2. 1, 2, 3 dənə var, 3. Bir də təkliyi var, 1. Deməli, bu da oldu nə qədə? 207231. İkinci sual. Ədədləri siniflərə ayırın və oxuyun. Sinifləri bilirsiz də sağdan başlayıram, üç üç ayrılır. Bu sinifin adı təkliklər sinifidir. Bu sinifin adı minliklər sinifidir. Yəni minli sinifində 12 var, təklik sinifində 125 var. Nə olar? 12125. <coughs> Bir daha deyək. 12125. Burdakı sinifin 695 olduğunu görürük. Bu sinif isə 25-dir. 25695. Sonra sağdan üçü çayırırsınız. Bura üç dənəsiz çatmadığına görə biz ikisini saxlaya bilərik. <coughs> Üzr istəyirəm. 69.548. Burada da 86.025. Bu şəkildə bu suallara baxa bilərsiniz. Növbətə sualımıza keçək. 3-cü sualımız Sözlərlə verilmiş ədədləri rəqəmlərlə və açıq şəkildə yazın. Yəni açıq şəkildə nə demək oldu? Onu? Siz burada dərs zalında görə bilərsiniz. Ədədlərin yazılışı, oxunuşu, açıq şəkildə yazılışı görürsüz. Necədir? Məsələn, 325.236 ədədini necə yazıb? 300 20.000 5.000 230 və 6. Açıq şəkildə bu şəkildə yazdır. Yəni dərs zalında bunlar haqqında məlumatlar verilib sizə. İndi biz bu sualda Bu sualdır. Hansı sualım sənə? 25300 ədədini yazmalıyıq. Yəni bunun minliyi 25 dənədir, görə bilərsiniz. 25 dənə nəyi var? Minliyi var. Bir də 3 dənə yüzlüyü var. Yəni 2500300 ədətimiz. Bunu istəyirsiniz ayrı-ayrı -ayr yazın, amma məktəb kitabında sizə hansı formada izah olunubsa, baxın. Görürsüz? Minliyində nə yazmaq lazımdır? təklikində nə yazmaq lazımdır, yüzlükdə nə yazmaq lazımdır. Yəni 10 minlik, 100 minlik bu şəkildə art arta gedə bilərsiz. Siz belə başa düşün ki, yəni mən izahiləndə bu formada da belə bir izah da verim. Əlavə kimə lazımsa bu formada yazsın. 25 min necə yazılır bilirsiz də? 1000-də isə sıfır var. 3 sıfır var. Yaza bilərsiz belə. Gəlin bir qarlama açaq. Qarlamanın üzərinə daha yaxşı göstərək. Baxın, 25 min necə yazılır? 25 və 3 dənə sıfır. 25000 belə yazılır, düzdür? Bir də 300 necə yazılır? 300 belə yazılır. 25000 və 300-ü ikisini birlikdə toplayanda 25300 şəklində bu formada yaza bilərsiniz. Amma bu şagirdlərə bəzən çətin gəldiyinə görə siz elə mərtəbə toplanları şəklində yazıb təkli, onluq, yüzlü, minli və s. Yəni 25000 var, bir də 300 var. Yəni minliyi 25-dir yüzlüyü 3'dür. Onluq və təkliyi yoxdur. Yəni 25300. Alt-alta yazıb bu formada hesabla bilərsiz. Məsələn, 189046. Gəlin buna baxaq. Baxın, təkliyi var, onluğu var, yüzlüyü var, minliyi var. Minliyi nə qədərdir? 189000. Aha, bir də 46 var. 46 nə demək idi? 4 onluq, 6 təkli. Yəni yüzdəyi yoxdur bunun, 0-dır. 189046. Təbii ki, bunu siniflərə ayırsaz daha yaxşı olar. Bilirsiniz də, hər sinifdə 3 dənə ədəd olur. 1, 2, 3 ədəd. 1, 2, 3 ədəd. Bunun minliyi budur. 189-un minliyi var. Bir də 46 deyir. Yəni 046 olur burada. Səbəb nədir? Çünki yüzlüyündən danışmır. Desəydi 346, hə, 3 dənə yüzlük, sonra 46 yazardı. Amma burada 0-dır deyə, yəni yoxdur deyə yüzlüyü 0.46 yazılmağı doğrudur. C və D variantlarında eyni formada yazacaqsınız. Verilmiş ədədləri sözlərlə yazın. Bu ədədlərdə 6 rəqəminin hansı sinifə aid olduğunu müəyyən edin. Gəlin baxaq. Sözlərlə yazınıyorum. 25000, 25 dənə minliyi var. 261. 56204, 61259 və s. Hansı sinifə aiddir? Baxın, sağdan başlayır siniflər və ən sağdakı sinifin adı təkliiklər sinifidir. Birinci ədədimizdə 6 rəqəmi e, təkliik sinifindədir. Burda isə təkliikdə yox, minlikdədir. Görə bilirsiz, 56 dənə min. <coughs> yəni minliyin içərisində. Burda da 61 min minliyin içərisindədir. Burda isə təklik sinifinin içərisində 076, yəni 115076. Yəni sağdakı sinif təkliğidir, soldakı sinif minlikdir. Bizə isə burada e, deməli hansı sinifdə olduğunu bildirir. Baxırsınız hansı hissəyə düşürsə o sinifdədir. 5-ci sual. Qanun uyğunluğunu müəyyən edin və növbəti 3 ədədi tapın. Gəlin baxaq. 37312, 38312. 39312. İndi məntiqlə baxın. 37, 38, 39 nə gələcək? 40 gələcək də. 40312, 41312, 42312. Yəni 1000 min artır. 1000 vahid, 1000 vahid artır. Bu belə. Sonra 99996. 99997, 99998. Burda da ədədin bir-bir artdığını görə bilərsiniz. Əvvəl 996 idi, sonra 997, 998. İndi nə olacaq? 9999999 olacaq. Yəni hər dəfə üzərinə 1 gəlirsiz. 9999999-dan sonra gələcək 100000. Sonra 100001 və s. bu formada gedəcək. Yəni siz bu ədədlə bu ədədin fərqini tapsaz və birinci ədəddən ikinci ədədin fərqini tapsaz. Bu fərq, yəni aradakı fərq hər dəfə eyni qədər art art-artı gedir. Burada da bu ədədlə bu ədədi, yəni 38312-dən 37312-ni çıxsaq, nəçi alınır? 1000. Hər dəfə üzərində 1000 gələ-gələr artır artır-artı gedəcəksiz. Yəni bütün sualları bu variantda, bu formada yaza bilərsiz. Məsələn, 380044, 390044. Aralarında bunları çıxsaz bir-birindən 10000 vahid fərq yarandır. Yəni lap çıxa bilmirsinizsə, deyirsiniz ki, o, yəni əməliyyat eləmək istəmirəm. Baxın da bunun ə e, təkli, onluq, yüzlük, minli, 10 minli 8dir. Sonra 9 olur. Yəni bunun artımını görə bilirsiz ki, hər dəfə 10 min, 10 min artır. 1 dənə 10 min artdı, 2 dənə 10 min artdı. Yəni deməli mən hər dəfə üzərinə 10 min gəlməliyəm. 380 min, 390 min, üzərinə onda gəldilər. 400 min, 410 min, 44, 420 min, 44 və s. Yəni 10 min artımını görə bilərsiniz. Burada 550 min, 50, 600 min 50 650 minə 50. Yəni burada da 50 min artım var. Baxa bilərsiniz, bu ədəddən bu ədəddə çıxsaz 600-dən 550-ni çıxanda nəyin el 50 el. Və burada minliyi olduğuna görə 50 min qədər fərq var. 50 min üstünə gəldilər, 50 min üstünə gəldilər. Belə-belə 50 min, 50 min, bunların hamısı artır-artıq gedə bilər. 11-ci səhifədə artıq e, demək olar ki, bütün tapşırıqlar dedik. Bu hissə yenə izah hissəsidir. Yəni test izahları 1-dən 5-ə qədər idi, hamısını izahım vermiş oldum. Digər səhifələrin və e, davamını istəyirsənsə videomuzu bəyənin, paylaşın və hansı səhifədə, hansı hissədə probleminiz varsa bildirə bilərsiniz. Həmçinin bizim dərslərimizə qoşulmaq üçün 055 527 2599 WhatsApp nömrəsini yaza bilərsiniz. Həmçinin Instagram hesabımız Ağabeylik sağlamlıqdan Instagram hesabına keçid eləyib, oradan da faydalanıla bilərsiniz.